Əskər yola salma mərasimində avtoxuliqanlıq hərəkətləri edərək görüntüləri sosial mediada paylaşan Astara rayonu sakinləri həbs edilib. Hadisə Bakı Astara şosesində baş verib. 1994-cü il təvəllüdlü Vüsal Məhərrəmov, 1996-cı il təvəllüdlü Elton Məmmədov, 2000-ci il təvəllüdlü Raqib İdrisov, 1996-cı il təvəllüdlü Namiq Qasımov və 2000-ci il təvəllüdlü İsaq Zayidov idarə etdikləri avtomobillərlə magistral yolda təhlükəli manevrlərlə həm özlə həm də digər yol hərəkət iştirakçılarının həyat və sağlamlıqlarını təhlükəyə atıblar. Hadisədən sonra həmin şəxslər Baş Dövlət Yol Polisi İdarəsi əməkdaşları tərəfindən saxlanılan sürücülərin hər biri bir il müddətinə sürücülük hüququndan məhrum edilməklə 15 sutka həbs cəzası alıblar.